izləyicilərim, sizlərə Kupçalı aşağı qiymətli ev axtarırdınız və qardaşınız fəaliyyətdədir yenə. Kupçalı aşağı qiymətli ev tapmışam ki, soyuq havada hər kəsin Allahın izni ilə isti evi olacaq. Deməli 54 kvadratlı bu evimiz Kupçalıdır, indidən deyirəm. 75 min manata təyin edilib. Kupçası var, mətbəx mebeli var, istilikdə kombidir. Hər vaxtınız xeyirli olsun. Hər birinizi salamlayıram. Evin əsas giriş hissəsi buradan başlayır. Keç o tərəfdən zəhmət olmasa göstər. Əsas giriş hissəsi burada daxil olduq. Daxil olduqda burada hamam və ayaqyolu yerləşir. Bütün aksesuarların hər biri ilə təchiz olunub hazırdır. Nəzərinizə çatdıram ki, binada qaz, su, işıq, geniş parkovka, yaxınlığında 8 saylı məktəb, Riyad Ticarət Mərkəzi, hər şey var. Burada evin yataq otağıdır. Geniş, səliqəli yataq otağı var. Bu hissədə balkonudur. Göstər balkonunu. İstilik sistemi kombidir. Kombi və radiatorları hər biri quraşdırılıb hazırdır. Yəni qiymət də çox yaxşı bir qiymət. Daha nəzərinizə çatdırıram. Bir dənə də geniş burada qonaq otağı. Qonaq otağının baş tərəfində mətbəx. Baxça göstər. Geniş bir dənə mətbəx var. Dəyərli izləyicilərimiz, bax belə bir mətbəxi var. Mətbəx mebeli, qaz aspiratoru quraşdırılıb. 5 mərtəbəli binanın 5-ci mərtəbəsidir. Nəzərinizdə bunu da çatdırım ki, mansard deyil. Yəni buna deyərsən ki, bu əyirliyi var nədir? Üstü betondur, sənəti kupçadır. 5 mərtəbə olsa belə lifti var və lift bu mənzilə qədər qalxır. 75 min manat startlı qiymətdir. Xırdalan şəhəri 8 saylı məktəbin yanında yerləşir, Jasmin Parkın düz yanında. Yəni müştərilərimizin nəzərinə çatdırırıq ki, ərazini tanımırsınızsa əgər, Google Play-dən, xəritədən vurub baxa bilərsiniz. Məsələn, Jasmin Park harda yerləşir və Jasmin Parkla yan-yana olan binadadır. Gəlin yerində baxın, qiymətdə də razılaşma olunacaq. Sağ olun.